Allah. Sabahın xeyir. Nətəsən? Yaxşıyam. Siz də nətə? Biz də yaxşıyıq. Canın başının. Hacıysan. Nə istəyirsən tezdəndən durmusan? Bax, kəla. Nə yiyirsən? Özün düzəltmisən? Hə. Afərin. De iş çayı gedək, gedişirək. Sabahınız xeyir olsun. Yenə tezdən oyanmışıq, uşaqlar ilə saldıq bağçaya. Məktəbə ikisi də getdilər, qumral İlyas. Bir dənə barının bağçaya aparmaq lazımdır. Bir de tembeli yiyemiş, giyinip çıkmak evden deyirəm ki, qumrala. Banu da par oradan bahçeye koy, ne olasa ödeyim məktəbə. Görürüm, gözlerini süzdürürüm ha. Yani ki, deyim, ə də sən aparmalısan da, indi özüm deyirəm. Zarafat eləməş, onu da uşaqlara icazə versələr, götürüb qoymağa balacı bahçıdan. İcazə yoxdur da, 18 yaşdan aşağılar. Bahçeye uşağa fark getirməyinə icazə yoxdur. Baxmayaraq ki, bahçe yanımızdadır. Yaxınımızdadır. Sadəcə əynimi giyinib evdən çıxmağa tənbəllik edirəm. Evdən çıxandan sonra istəyir uzaqda olsun, istəyir o başda olsun. Heç fərqi yoxdur, hər olur olsun. Əsas evdən çıxana qədərdir. Yenə hər tərəf qar, yaxşı qar yağır, yeri də örtür. Əriyir, sonra yenə yağır. Mart ayı olmağına baxmayaraq, həmişə kimi Moskva öz havasında. Banunu bağçaya qoyub qayıdırıb, saat 12-nin yarısı təxmini. 8 mart bayramları var, ora gedəsiyəm. Banuş gelin bağça tədbirlərinə. Bağça edirəm Banuşun pəzniklə. 8 mart bayramları var bu günlərim deyək durak. Mən hazırlayıq mamalara. Səbirsizlik nində anasını gözləyir. Səhər aparıb qoymuşam. Yenə həmişəsi kimi istədim bir iki kiçik kadr sizlə paylaşım. Banunun çıxışlarından, ifalarından, maraqlı hissələrdən. Yəni, çox paylaşmıram. Başqa uşaqlar olduğu üçün başqalarının, onlardan hamısla icazə ala bilmərəm. Sadəcə bir neçə hissəni paylaşmaq istədim. Bir de böyle bir nömrə hazırlamış.
Tədbirin axırında da bütün anaları uşaqları ilə rəqsə dəvət elədilər. Mən də Banu ilə oynadıq burada. Elə bir neçə kadr buradan da paylaşım. Bu da bizim bağçada bu ilki sonuncu 8 Mart tədbirimiz. Evimizi bayramımız kurtardı. Aferin Banu'ya. Geçenci iştirak edildi. Qaydaq evimize, ev işlerine. Bu il səmənini biraz tez koymuşam. Çünkü axır çərşənbə ayın martın 14-ünə torpaq çərşənbəsi düşür. Ona görə səmənini belə bir gün qabda suda saxlamışam. İndi suyunu süzüb çay dəsmalının arasında saxlayasayan bir gündə. Bunu bez torbanın, süzmə torbasının içərisində saxlayanlar olur. Torbanı nəm saxlayırsan, belə olanda buğdalar suyun içində qalıb, yəni tez belə xarab olan iyi gəlmir, porlanmırlar. Banu, elə yaxşı, elə. Hə, səndə maqaçış yoxdur, sən gəldin, səbş yox. Sən də tez gəldin, dayanmadın baxçada. Əli, baxın, bunu bir gün suda saxlamışam və 24 saat. Bir gün yarım kimi də, iki gün kimi də bu yaş çədəsmalın arasında saxlamışam. Görsünüz ki, indi bunu boş qaplara yayasayam. Altından nazik qat torpaq eləmək istəyirəm. Torpağın üstündə yaxşı olur. Həm suyu birdən artıq olanda xarab olmur dibi torpağa çöçür. Həm də yaxşı göyərir torpaqda. Boş qaplara eləmək istəyirəm. Bir də bir sutka yarımda haradasa budur. Suda saxlamışam, suyunu süzmüşəm. Da bunu çay dəsmalında saxlamaq istəmirəm. Elə bir başa yayım görək nə tər çıxır torpaqdan. Düzdür belə eləyəndə daha yaxşıdır. Bilirəm ki, daha göyərəsdir qəşəng. Bu köhnə buğdadır. Bu da təzə buğdadır deyə bunu 1-2-3 gün sonra qoymuşdum suya. Mama bəsdir. 2 gün haradasa. Ha qızım, bəsdir ha. Suda nə eləyək? İndi mən torpaq gətirmişəm balkonuna. Torpağın üstünü oxuyuram ki, bu subtropik deyəsən, bu palma üçün olan torpaqdır. Adi torpaqdır, öyle bilmirəm, bu onun taulasıdır. Palma torpağıdır. Yəni ki, burada magazinlərdə hər bitkinin uyğun öz torpağı satılır. Qızıl güllər üçün ayrı tərkibini zənginləşdirirlər minerallarına görə. Torpaqlar növləri ayrı satırlar. Bunda dalına yazdı palma. Bir də nə yazdı? Mama dərsin nə? Bir dəqiqə quzum. Hara çətdi bəyək, oxumuşdum. Ha. Dekorativ bitkilər üçündür, ev bitkiləri. Bir də palma. Oy, bundan nə eləyək? Salamlar. Salam, Banu. Nətəsən? Bugün bir yaxşı. Nətə çəkdi bugün? Yaxşı bugün. Mən də almışdı prazni baxçadan. İndi də səməni qoyruq. Səməni. Sən heç işin qutalmır. Səhər konsert versən, axşam tuxna işləri. Mən balazıyla suda etmirəm. Səhər bütün səhətim, şəhətə mən hündür 3 tərəfi belə ləpə qabım var. Onun içində səmənilər tutandan sonra qoymaq istəyirəm. Təxmin ölçülərinə, hələ bir boş qaplarım var, bunu gəlir. Hədə səfriyib o, qazı var. Bunlara da torpaq qoyayım. Banuş, eləmə, yox, əzmək olmaz, uzun küsər səməni göyərməz bizdən küsər. Ala, boş qaplara o da sən torpaq dök, mən də səməni yığım. Yavaş qaplarım, yavaş qaplarım. Bu illərim... Daha bir şey oturuyor, uçkudayım. Axır çərşənbə daha arda bağa düşür.
Ona göre de hemşe 8 Mart'ta zaten buğda koyanda olurdu. İndi biraz tezleştirmişim bu prosesi için. Axır çarşambaya səmənimiz olsun, Novruza səmənimiz olsun. Ben ustan üstünü tökmedi oraya, koy baba. Orada çarşı bundan töktüm. Obisinden ölmek istedim birinci. Bəsdir, bana çok da toprağı. Beraber yayar, töküldüm. Похоже на тесто. Если честно, я когда это гумрал и ясно видит, они подумают, что ты торт печешь и попробует, а это так нравится. Ну, ну, мам, да, вот это вот похоже на кольт. Торт. И если они начнут там пусть. Если они, конечно же. Сам на комик ушатся. Вот это много, мама, она так много точит. Böyle artısa ne kadar bir santimetre hündürlüğünde yayranıcı beraber. Mama, здесь камень. Səmənə çok faydalıdır da. Böyle cüyermiş buğdan pişirirler, səmənə halvası, ne bileyim. Yiyirlər. Mama, ben de ekledim. Bak. Bir de kareya, çitay, sonra Mama. Yemeklerinde hemşe yanında böyle göğerin içerisinde verirler çöreğe vazına. Onlar da yiyirler hatta hatta. Neyse ben ağızımın tadına uygun gelmiş. O kadar faydalı da bilirim ama ona bakmayarak öyle bir şey yiyebilmirim hele. Здесь камни вот попадаются. Здесь попадаются комочки из земли. Мне придется их вот так вот делать. Значит, это чок тостым был достан. Беру ячей, бедянцына, ячей, бедянцына, бунлан тостым, бедянцына, бунлан. А что я армишта? Я рахна тарчка. Так, мне это все и оттуда. Здесь он берет кишек коем, рухчу дышту, надо отрафу. Dəyin birinci torbağın yay, səliqəli olsun, da əyrülü durmasın. İndi tök üstünə. Maşallah, nə qədər səmən oldu. Rəsula demişdim ki, azdır buğda, evdə var idi, biraz yarım kilodan az. Ceyb yarım kiloda aldı, sonra demişəm ki, niyə az almışsan? Dördüncü öyrən, bir kiloda buğda aldı. Daha onu suya qoymadım, dedim, onu da baxaram. Qorqalıq fikirləşədən bir şey. Bu əməlli göyərdi, bu mən geciştirmişəm. Vaxtında boşqalı yığmaq lazım idi, bana çox uzandı. Bu ağ yerlər köçünə düşməliydi, bax. Bu, bu. Dayan anası qoymamaya başlaş eləsin sözlər. Bu aşağıya düşməliydi, özünü tutmalıydı, indi biraz şey oldu. Только если вы хотите, если вы хотите сделать такое же, тогда на стол сыпется вот эта земля, так что я надо так вот приносить. Машаллах, алда, машаллах. Скоро мне останется последнее, а маме останется две таких. Aa, indi də səmənin çəkəsi özümüzü çəkmişəm, Banuşka. Bayaqlan göstərəm ki, bunu biraz cev saxlamışam deyiləm. Kökü dəsmala yapışıqdı. Hələ ki, bu sadə boş qapları qoydum, sonra baxaram qablarına, dəyişdirərəm. Bəlkə... Смотреть, как у меня получилось. Banu... 6 yaşında səməni qoydu.
Cərax indi onun qoyduğu səməni nə tərcə yərir, nə boyda olur? Cəz mə budim etəznay, çıxdır diyor, cəz mə budim etəsin bəcə. Bəs də çox oldu, buradasın, çox dörtdür, bolluğa düşmüşək elə bir. Kimin sışımız səməni oldu, bağlı? Я пирог сделала. Я пирог сделала. Bu da oldu, bağının səmənisi. Səmənini saxlamayın. Это моя первая сәмән. Səməni nətə deyirlər? Səməni saxla məni, ildə cücərdərəm səni. Mama, işte səməni. Səməni, buna deyirlər də, bu cücərir, yaşıl trafika ot çünü, burada. Aa, mama, я поняла. Лид də bağlıydı. Aa, mama, я поняла. То есть там есть такая трава, да, такая длинная, да? Будем расти. Потом, я помню, я видела такую фотку, где мы все вместе фоткаемся с этой травой. Где там еще была бабочка. Боже, корова. Sen... Niyə deyirlər səməni saxla məni? Çünki səməni buğdadır, buğdadır, indi taxıldı. Ondan da çörək bişirirlər, un uyudurlar. İnsanlar da ən birinci yedikləri tələbatları çörəkdir insanlar yaşadan. Ona görə deyir ki, sən bərəkətli ol, sən bol ol. Axı, indi hamı taxıl əçir. Ya kreyazı süpü ama. Ha, sən mən saxla, mən də sən həllicə yerdim o mənasında. Gör, nə maraqlı düşündüm. Это такой интересный дел, из-за этого у меня все руки грязные. Здесь у меня были масштабы. Спасибо, сağ ol, əziyyət çəkdin. Biz burada iki dənə sən Cünay bacıya söz vermişəm. İnşallah göyərsə ona verəsəyəm. Sən məni olar deyib düşməmizə qoymaq. Üç dənə sənin üç mərtəbəli qaba qoymaq istəyirəm. Bir ayrı böyür-böyür olan hər uşağın adına bir dənə. Bir qalanda iki dənə qalır. Onu da qoyum sən məni. Cürək nü təcrübəyər. Baxaraq onu da özünə aparmağına, çıxmağına. Ha, bunlar nəmdir? Bunlar lazımdır, Öbanuş. Bu suludur bunları, amma bu dəsmaldan götürdüklərimi. Aa, uyğun maddə, ağzına uyğun gəlmir axı. Bir də üstündən su çiləmək. Da krandın altına tökmək lazımdır, öyle. Tutmaq belə. Tutmaq lazımdır, öyle. Belə su çiləyəndə gündə 2 dəfə, 3 dəfə ki, üstü qurumasın. Amma su da qalmasın, kor tutmasın dibi. Amma da mı? Şö, götür bana şö. Sağ ol. İstəyəsən, bu da mənim kitabı. Gün ortadan sonra, axşam saat 6-da Qumralın iclası var idi məktəbdə. Ora getdim, dəydim. Banun da hazırlığı var idi məktəbə, onu da ora ötürmüşdüm. Orada da, deməli, mövzu budur ki, Qumral dil 3-də oxuyur, gələn il 4-cü sinifdilər, təzə dərs seçəsdilər müxtəlif dinlərin mədəniyyəti haqqında. İndidən seçim edib ərzə yazmalıyıq, kim hansı yöndə uşaq istəyir öyrənsin. Yəni, qiymət sistemi deyil, sadəcə uşaqlara elə bil həyatı, gələcəyi, hansı religiya, hansı dinə məxsusdurlar, o haqda məlumatdır, əsas məqsəd. Burada xristiyanlığın pravoslav qolu var. Sonra İslam dini var, təbii ki, Budist var və başqa dinlərdən var, 4-5 dənə. Bir də ümumi dünyəvi mədəniyyət, müəllim təklif edir ki, gəlin hamımız sinifliklə bir pravoslav seçək. Məzmunun hamısı eynidir, yəni insan, həyat, insan, ailə münasibətləri. Əslində, dinlərin də hamısının məzmunu eynidir, yəni Allah hər dini göndərəndə eyni. İnsanları eyni yola çəkməyə, düzlüyə, saflığa, xeyir işlərə çəkməyə çalışıb. Ona görə də mən də müəllimin fikrinlə razılaşdım ki, qoy sinifliklə bir olsunlar. Pravoslav yazaram, eybi yox. Onsuz da biz İslam dini, mədəniyyətini evdə də aşılaya bilirik. O da müxtəlif dinlərlə tanış olar. Orada da həm də tanışlıq məqsədi daşıyır. Yəni, başqa dinlərlə də tanış olasılar ümumilikdə. Müəllim dedi, bir uşaqların hamısı eyni olsa, mən onları il ərzində həm kilsəyə apararam, həm məscidə apararam, tanış eləyərəm. Yəni, ərzə doldurmaq üçün valideynlərin fikrini öyrənmək lazım idi. İclasımız da bu yöndə keçdi. Bir də müəllim uşaqlardan danışır, deyir, üçüncü sinifdilər. Üçüncü sinifdə el eləyin ki, uşaqlar qızlar qızlarla dostluq eləməlidir, oğlanlar oğlanlarla dostluq eləməlidir. Yəni, onlar sinifdə özlərini nə tərəf aparmalıdırlar. Evdə uşaqlarla bu haqda söhbət eləyin.
Yəni onlar təzə şeylər eşitdirlər, görürlər. Çalışmaq lazımdır ki, uşaqlara yaxşı təsir göstərsin eşitdikləri şeylər, yəni onların həyatına təsir eləməsin. Çox maraqlı söhbət oldu. Qayıtdım, gəldim yenə evə, evə çölə, evə çölə. Sən də çək. Bir dənə yorğunluq çayı içək qonşumun Napoleon tortu ilə. Hə. Əllərə sağlıq. Rəşidə buradan təşəkkür edirəm sənə. Şeydən, qeybdən səslər gəlir. Mən Napoleon sevənəm. Çoxdan da bişirmirəm. Yəqin həyan olur. Elə bu qabda da mən ona nəsə vermişdim. Şirniyyat. O da qabımı qaytardı. Hə. İndi deyib, boş qaba qoy çəkdə heç olmasa. Deyirəm, əşsə, boş qabda da batmayan yorulub oturmuşam qablayı gibi. Mən belə bir dənə çay içim durum. Rəşdəni yola saldım. Axşam yeməyinə tənək dolması bükmək istəyirəm. Yəni, yarpaq dolması hazırlamışam qəşək bir qab. Uşaqların başını qatım deyə onlara krossvord həvəsi yaratmağa çalışıram. Deyirəm, bəlkə krossvordlar işləyək qəzətdən. Axırsı yorulub oturdular. Fikirləşdik ki, kinoya baxaq. İndi bu 3 dənə pişik nəyə baxır? Anası olaraq. Titanic kinosunu qoymuşam. O vaxt bizim baxdığımız orijinal kinonun özünü. Bunlar baxmayıblar. Deyirəm ki, çox maraqlı hadisədir. Belə qəşəng kinodur. Həyatdan götürülüb. İndi onsuz da uşaqlar elədir ki, uşaq temasında onlara maraqsız gəlir. Amma bu kinoya elə maraqla, diqqətlə baxdılar ki, hələ Banulab həyəcanlanmışdı. Gözləri dolub, kinonun axırında gəmi batır. Elə bilir ki, bu da gəmidədir. Deyir, mama, mama, biz də oxbanaq suya. Deyirəm, biz suda da öyləq ki, qoxma. Uşaqlar kinoya baxdı, mən də onlarla tayyanında oturub, dolmamı biçə-biçə izlədim. Mən də vlogu burada tamamlayım. Sağ olun ki, bizimləsiniz. Hələlik.